xeyrə qarşıda bu dəfə də maraqlı anlar yaşanacaq. Aktyor Cavidan Novruz kökəlməyin günahını kimdə gördü? Vicdan haqqı deyirəm, qoymurlar, arıqlamağa qoymurlar. Müğənni Orxan Babazadənin səmimi etirafları. 2-3 il əvvəl məsəl üçün haradaydı, bimdə haradayım. İdmançı Kamil Zeynallı od püskürdü. Onsuz da belə mənə əskim tüstürüdü, nə edirsəm, gündəm yaradır. Leyla Ramazanlını kim yarı yolda qoydu? Yaxşı olar ki, mənə kömək eləyəsiz, maşının qalıb ortada. 3 iyun, saat 10-da xeyrə qarşıda.